أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين والصلاة والسلام على رسول الله الأمين وعلى أهل بيته الطيبين الطاهرين أما بعد قال الله تبارك وتعالى أعوذ بالله من الشيطان الرجيم من عمل صالحا من ذكر أو أنثى وهو مؤمن فلنحيينه حياة طيبة ولنجزينهم أجرهم بأحسن ما كانوا يعملون صدق الله العلي العظيم سلام خوش جوري سيزلاري أزيز ودائل متعال الله نهل سورة سنين 97 آية سندى مؤمنين مؤمن كشي وقادنين إلى جاي أمل صالح Nəticəsi olaraq Hayat-ı Tayyebədən danışıram. İlk növbədə əməl-i salih, əməl-i salihin xüsusiyyətləri barəsində izah vermək, daha sonra Hayat-ı Tayyebənin nədən ibarət olduğunu, Hayat-ı Tayyebənin mənasını nə olduğu barəsində qısaca izah verməyə çalışacağam. Əl-ləmətəbə təbəəyə Salih əmel üçün bir neçə xüsusiyyət sayılır. O xüsusiyyətlərdən birincisi budur, əmel salih, salih əmel. O əməllə deyənlər ki, o əməllərin içərisində Allah razılığı və Allah rızayəti olmalıdır. Bir əməl ki, Allahın razılığını əldə etmək məqsədi ilə icra olunur, o əməl salih əmr hesab olunur. Nəcə ki, Quranda bir çox ayələr insanları əmr edərkən, hər bir işin icrasını insanlardan istə istəyərkən, yeganə şey ki, insanlardan, müsəlmanlardan istənilir, budur ki, bunu yalnız Allaha xatir. Bunu yalnız bu əməli yalnız Allahın razılığını əldə etmək üçün, bu əməli yalnız Allaha xalis niyyətlərlə bu əməlləri ancaq verin, bu əməlləri icra eliyin və bu əməlləri yerinə yetirin zəki səberu bitiga vəjhillah onlar Allahın razılığını əldə etmək üçün səbir edirlər və mətun fequna illə bitiga vəjhillah mömin insanların sifətlərini sayarkən deyir ki onlar hətta infaq eləyərkən belə sədaqə verərkən təsəddüq eləyərkən belə onlar yalnız Allahın razılığını əldə etmək üçün infaq eləyirlər Allahın razılığını əldə etmək üçün səbir eləyirlər bəs Allahın razılığını əldə etmək üçün olunan hər bir əməl salih əməl sayılır. Bir əməldə ki, yalnız Allah rızayəti, yalnız Allah razılığı qəsd olunur və bu niyyətlə əməl əgər icra olunursa, bu əməl salih əməldir. Amma insan hardan əldə edə bilər ki, onun elədigi əməldən Allah razıdır? Allah razılığı əməldə yatır, yoxsa yox. Həmin bu sualı Allah Resulü Peygamber Meraza gedərkən mutal Allahdan bu sualı soruşur ki Ey mənim Rəbbim bəndələrin hər dönəmsərləki sanlardan razısan onların elədigi işlərdən razısan yoxsa yox Buna cavab olaraq mutal Allah buyurur Ya Rasulullah mən razı olduğun bəndəyə 3 xüsusiyyət verərəm buyurur Fəmen amila bi ridai alzimuhu thalas xisal Hər kim mənim razılığımı sünnə əməl eləyə, mənim rizayatımı, mənim razılığımı əldə etmək üçün əməl eləyə, mən ona 3 xüsusiyyət verərəm. Onlardan birincisi buyurur: "Ərifuhu şükran, la yukhālituhu el-cahl." Mən razı olduğum bəndəyə şükür, təşəkkür xüsusiyyəti bəxş edərəm. O bəndə hər halda şakir olar. O bəndə hər halda şükrləyər. Bir şükürçü onun içərisində cəhil yoxdur. Ağaq sürətdə bəsirətlə hər halında mənə şükr eləyər. İstər yoxsulluq vaxtında, istər imkanlı vaxtında, istər çətinliklərdə, istər keçirdiyi xoş günlərində hər halda mənim ona bəxş elədiyim nemətlər qarşısında o bəndəm şükr edir. Mən razı olduğum bəndəyə şükr və təşəkkür hissin bəxş edirəm, o hər halda şükr edir. Rəvayət olunur, bir gün Hz. İsa aleyhissalam Allah'a belə müraciət edir: "Xudaya, sənin yer üzündə əlbəttə ki, vəlilərin, sevdiyin bəndələr var. Mən istəyirəm, sən sevdiyin bəndələrdən birinlə tanış oloan həyatda, sənin razı olduğun bəndələrindən, sevdiyin bəndələrindən birin mülaqət edim, birinlə görüşüm." Allah Taala Hz. İsa'ya xitab olaraq buyurdu: "Get plan dənizinin kənarına orada bir nəfər görəcəksən. O mənim sevdiyim bəndədir. O mənim itaatkar bəndəmdir. Hz. İsa gəlir, Allahının ona göstərdiyi yerə gəlir, görür bir dənə dənizin kənarında bir dənə xarabalıqdır. Xarabalığın içində bir qadın. Bir qadın ki bütün bədəni iflic olub. Yalnız ağzı tərpənir, yalnız dili tərpənir. Gözlər görmür, bütün bədəni, bütün əzaları işdən düşüb Hazreti İsa yaxınlaşanda o qadına, gördü o qadın Allaha şükür eləyir. Buyurur: Elhamdülillahi'l-mun'imil, müfdilil, mujmilil, mükrim. Hmd olsun, şükür olsun. O Allah ki, o Allah nemət verəndir. O Allah fəzl, fəzilət verəndir. O Allah gözəlliyi verəndir. O Allah kəramət, kərəm verəndir. Bucür mutal Allahı həmd eləyir, şükür eləyir. İsa əleyhissalam təəccüb edir. Təəccüb edir ki, bu qadə şükür, bu qadə həmd, bu qadə səna. Xo bu qadının heç nəyi yoxdur. Bütün bədəni iflic, işdən düşüb, gözlər görmür. Amma yadına düşür ki, bu bir qadındır ki, Allah onu sevir. Bunu biləndən sonra Həzrət İsa əleyhissalam xarabalıqdan çıxır ki, bu Allah vəlisidir. Mən icazəsiz Onun olduğu məskən saldığı yerə daxil olmuşam. Odur ki, gərək birinci icazə alım, sonra daxil olum. Həzrət İsa qayıdır, içərə girəndə salam verir. Assalamu aleykə ya amətallah. Salam olsun sənə ey Allah bəndəsi. Qadın, o xanım cavabında buyurur. Va aleykə salam ya ruhullah. İsa (əleyhissalam) bu zəvabə şidəndə təəccüb eləyir. Deyir: "Məgər sən görürsən xanım? "Baş, hardan bildin ki mən Ruhullaham?" dedi, "Yox, mən görmürəm. Gözlərim görmür." Amma həmin uca varlıq ki səni mənim yanıma göndərmişdi, o uca varlıq kimin mənim yanıma gələcəyini mənim özümə xəbər vermişdi. Odur ki, mən sənə "Əleyküssalam ya Ruhullah" deyə cavab verdim. Hz. İsa (əleyhissalam) soruşur, "Xanım, sənin bütün bədənin iflic, işdən düşüb Sanki bucür vəziyyətdəsən, gözlər görmür. Amma mən sənə yaxınlaşanda gördüm, sən həm deyirsən Allahə, sən deyirsən Allahə şükür eləyirsən, buyurursan, Elhamdülillahil Mun'imil, Mufdilil, Mujmilil Mukrim. Həm olsun Allah ki, nemət verəndir, gözəllik bəxş eləyəndir. Bucur Allahı həmd eləyirsən. Sən niyə görə bu qədər şükür eləyirsən Allahə? Özünə lazım bilirsən ki, Allah qarşısında bu qədər şükür eləyəsən, O xanım belə cav verir. Buyurur. Ey Allahın rəsululu, ey Allahın elçisi. Allah məni müəllimdən bütün nemətləri aldı. Səncə ey Allahın rəsululu bu aldığı nemətləri elə-belə aldı, yoxsa mənə nəzər elədi, mənə baxışları ilə baxdı, nəzər elədi, ondan sonra bu nemətləri mənim müəllimdən aldı? Hazreti İsa cavab verir ki, əlbəttə ki, ilk olaraq birinci sizə baxdı, nəzər elədi Ondan sonra bu nemətlərin bir-birsiznəlövzdən aldı. Buyurdu: "Ey Allahın elçisi, mənim elə sevincin bunadır ki, Allah Taala bu qədər məxluqatın içərisindən məhs mənə baxdı, məhs mənə nəzər saldı, məhs məni imtahan etmək üçün bir-bir nemətləri məlimdən aldı. Elə bütün bunlara görə Allahın nemətlərinə şükür eləməyə. Bu üzüylə şükür eləmək üçün kifayət eləyər. Mutaal Allah Peyğəmbər nə buyurur: Ya Rasulullah, mən sevdiyim bəndəyə, mən razı olduğum bəndəyə 3 xislət verərəm. O xislətlərdən birincisi budur ki, ona şükr və təşəkkür hissi verərəm. Hər halda mənə şükr edir. Mən razı olduğum bəndəyə ikinci buyurur: "Va zikran la yukhali tuhun nisyān". Ya Rasulullah, mən razı olduğum bəndəyə zakiriyət sifəti verəm. Yəni o hər halda məni yad eləyər, o hər halda məni xatırlıyar. Bir xatırlamaq ki, sonunda nəhayətində nisyan unutqanlıq yoxdur. O hər halda məni xatırlıyar. Zikr Allahı xatırlamaq, Allahı yad etmək. Quranın, İslam təlimatının, İslam maarifçiliyinin, rəvayətlərin, hədislərin bizə tövsiyə, sifariş elədiyi ləri mühüm işlərdən biridir. Buyurun, hər halda Allahı zikr eləyin. Hər halda Allahı yad eləyin ki, Allahı yad eləyin ki, Allah da sizi çətinliklərdə yad eləsin. Hazreti Luqman evladına belə vəsiyyət eləyir. Vəsiyyətlərindən biri budur. Ya bu nəy? Ey evladım, kun nasyan li şey'in və zakirən li şey'in. Evladım, iki şeyi unut getsin, iki şeyi heç vaxt yaddında saxlama. Vazakirən li şey'in, iki şey həmişə yadında olsun. Kun zakirən lillahi vel-maut. O iki şey ki həmişə yadında olmalıdır. Biri Allahdır, biri də ölüm. Heç vaxt ölüm Allah yadından çıxmasın. Va kun nasiyan li şey'in, iki şeyi də həmişə unud getsin. İhsanuka ilal-ğeyr və isa'atul-ğeyri ilay. Başqasının sənə elədiyi pisliyi unut getsin. Başqasına elədiyin yaxşılıqları unut getsin. Bu iki şeyi unutmalısan. Başqalarına elədiyin yaxşılıqlardır və başqalarının sənə elədiyi pisliklərdir. Bunları heç vaxt yadında saxlama, unut getsin. Və o kişiyi ki, çiynində saxlamalısan, o Allah və ölümdür. Heç vaxt Allahı, ölümü yaddan çıxartma. Odur ki, Allahı yad eləmək bizim dini maarifçiliyimizdə, İslam təlimatında, hədislərdə, rəvayətlərdə, ayələrdə baxsın yəni həddindən artıq bizlərə tövsiyə olunub. Həzət Musa Allah təallaya belə müraciət edir Xudaya: "Sənin yanında ən yaxşı bəndə hansı bəndədir?" Mutaal Allah cavab olaraq buyurur: "Ey Musa, mənim yanında ən sevimli bəndə o bəndədir ki, məni daima yad eləyir, məni daima xatırlayır. O bəndə mənim yanımda ən əziz, ən hörmətli, ən dəyərli bəndədir. Və mən hər zaman yer əhline bəla nazil eləmək istəsəm, Hər zaman istəsəm bir də nə təyfəyə, bir də nə ümmətə, bir də nə millətə bəla nazil edim, amma o yer üzündə məni xatırlıyan, məni yada salan insanları xatırlıyaraq, yada salaraq o bəlanı o ümmətdən, o millətdən götürürəm. Allahı zikr eləmək Allah yanında bu qədər dəyərlidir, bu qədər əhəmiyyətlidir. Ona görə də mütaal Allah buyurur: Mən sevdiyim bəndəyə zakiriyət sifəti bəxş eləyərəm. O hər halda məni yad eləyər, o hər halda məni xatırlayər. Üçüncü xüsusiyyət ki, buyurur, mən razı olduğum bəndəyə o xüsusiyyəti bəxş eləyərəm. O da buyurur, və muhabbatan la yu'sir ala mahabbati mahabbatal makhluqin. Buyurur, mən sevdiyim bəndəyə bir ilahi sevgi verərəm ki, o heç bir məxluqun, heç bir varlığın sevgisini mənim sevgimdən önə keçirməz. Yəni əgər ilahi sevgi ilə başqa məxluqlar arasında olan sevgi bir gün qarşı-qarşıya gələrsə, ilahi sevgini önə salar. Bizə özümüzü imtahan eləmək üçün Mütəaləllah Tövbe surəsinin 24-cü ayəsində Mütəaləllah buyurur: "Əgər istəyirsiniz özünüzü imtahan eləyäsiz, əgər biləsiniz ki, əgər bir zaman qarşınıza ilahi maraqlarla Digər maraqlar qarşı-qarşıya gəlsə, ziddiyyət təşkil eləsə, ilahi maraqları qabağa keçirdəcəksiz, yoxsa digər maraqları bizə imtahan üçün Allah Tala buyurur. Ya Rasulullah onlara denən ki: Quli inkanu abaukum wa abnaukum wa ikhwanukum wa azwajukum wa ashiratukum wa amwalun iktaraftumuha wa tijaratu təxşəun kasadaha və məsakinə rəzönha əhəbbi əleykum minəllahi və rəsulih və cihadin fi fə səbili fətarabbəsu hətə yətiyallahu biamri buyurur ya rəsulullah onlara denən ki əgər sizin atalarınız əgər sizin övladlarınız əgər qardaşlarınız həyat yoldaşlarınız qohumlarınız və yığıb topladığınız var dövlət sərvət və ticaratun taqşawne kə sadaha və hər zaman kasatdığından qorxduğunuz ticarətiniz və məsakinə tarzaunaha və sevdiyiniz mənzillər, sevdiyiniz evlərlə sizə Allahdan və Allahın rəsulundan və Allah yolunda cihaddan daha sevimli olsa, fatarabbasu hattaya tiyətiyəllahu bi amri Belə olan zamanda gözləyin, gözləyin ki, Allahın əmri, Allahın fərmanı sizə nazil olar. Yəni əgər özünüzü imtahan eləmək istəyirsinizsə, bilmək istəyirsinizsə sizdə ilahi sevgi, ilahi maraqlarla digər maraqlar qarşı-qarşıya gəldikdə hansı maraqları daha çox önə keçirdirsiniz? Ordadır ki, insanın dəyəri bilinir. Ordadır ki, bir zaman insan Görürsən, sevdiklərinə görə, bəzən insan var dövlətinə görə, bəzən məqamına görə, bəzən görərsən, ticarətinə görə, görərsən, Allahın razı olmadığı şeylərə əl atar. Allahın qəzəbinə duçar olacaq əməllərə əl atar. Odur ki, buyurur, özünüz əgər imtahan eləmək istəyirsinizsə, bu mərhələlərdə özünüzü imtahan eləyin. Odur ki, buyurur, Ya Resulullah, mən sevdiyim bəndəyə üç xüsusiyyət verərəm. Şükür zikr bir də ilahi sevgi hər kimdə bunlar olsa məmul bəndənin elədigi əməldən razıyam odur ki salih əməl o əmələ deyellər ki o əməl Allahın razılığını əldə etmək məqsədi ilə icra olunur o əmələ salih əməl deyənlər ikinci xüsusiyyət ki buyurublar salih əməlin xüsusiyyətlərində buyurun salih əməl o əməldir ki o əmələ səbəb vermək və malın qarşısında savab vermək mümkün ola. Yəni şər'i və dini qaydalara, qanunlara uyğun ola. Dini qayda-qanunlardan kənar olmaya. Məsələn, bir insan öz nəzərində, öz fikrində, öz düşüncəsində belə düşünə ki, mən salih əməl görürəm. Birinə salam verə, riba verə, ki, falan kəsənin bir nəfər işin yoluna saldım işi düşmüşdü təxirə. İşin qaydasına saldım, salam verdim, riba verdim. Nə olsun, sonunda mənə biraz artıq pul qaytaracaq. Hal-hazırda ki, işləri qabağa getmirdi. Mənim verdiyim məbləğlə işləri qabağa getdi. O insana salam verə, riba verə, bunlar dinin çərçivələrindən kənar bir şeylərdir. Bunlar dini qanunlardan, şəriət qanunlarından kənar bir şeydir. Bir şey ola ki, Allah Taala onun qarşısında sawab, əzr və mükafat verə bilər. Buyurur, salih əməl o əmələ deyənlər ki, insanın kəlimətəyyibin, yəni insanın əqidəsin, inamın salih əməl Allah tərəf qalxmasında yardımcı ola. İnsanın əqidəsi, inamı Allah tərəf suuddadır. Quran ayəsi buyurur ki: "İləhi yasudul kelimut tayyib". İnsanın pak inam əqidəsi Allah tərəf suuddadır. Allah tərəf qalxır, Allah tərəf yaxınlaşır. "Vel əmelus salih yerfuh". Əmel-i salih bu kelimət-i tayyibi, insanın pak əqidələrin daha da yuxarı qaldırır getməyə, yuxarı qalxmasında yardımçı olmalıdır. Əmel-i salih insanın əqidəsini, inamın günü-gündən möhkəmlənməsinə yardımçı olmalıdır. Bir əməl, əgər onun günü-gündən əqidəsinin, inamının Allaha olan bağlılığın günü-gündən artırırsa, günü-gündən qabağa getməyinə səbəb olursa, bu doğrudan da əmel-i salihdir. Bəs bütün dediklərimizdən bu nəticəyə gəlirik: salih əməl O əmələr deyirlər ki, 1. onda Allahın razılığı olsun, 2. onun qarşısında səbab, mükafat, əcr vermək mümkün olsun, yəni şəri qanunlar çərçivəsində olsun, 3. o əməl salih əməldir ki, insanın əqidə, inam, Allaha olan bağlılığın günü gündən möhkəmləndirsin. Assalamu aleykum və rahmetullah və bərəkətu.